Salam dəyərli izləyicilərim. Bugün sizə Bülbülədə, Bülbülənin gözəl yerində marşrutlar arası 100 metr ancaq olar. Əzizlərim, ümumi 2 sota yaxın torpağın içində yerləşən 4 otaqlı bu gözəl evi sizə təqdim edirəm. Əziz izləyicilərim, bax otağımızın içindən dama xod var. Damda bax ayaq üstə gəlsin. Artıq nə varsa yığırsan ora. Bax bura kuxuna studiyadır. Bura evimizin həyəti. Əzizlərim, evimizin arxa tərəfində də həyəti var, qabaq tərəfində də çıxışı var. Bax, bura gördüyümüz kimi evimizin həyətidir. Həyətdə sanuzel. O birisi də qladovka. Bax, bu evimizin həyəti əzizlərim. İndi gedəyin evimizlə sizi tanış edim. Əzizlərim, evimiz təzə təmir olunmuş evdir, kupcalıdır. Qiyməti də 98 min manatdır. Yəni bu yerlərin qiymətini bilirsiniz də. Şəhərə yaxındır. Divarı qalın divar evlərdir. Yəni qışda bunlar isti, yayda da sərin olur. Heç düzdür, atapnezm hamısı var, amma heç ehtiyac yoxdur. Yəni çox bura yayda buz kimi olur. Allahın kondisioneri buradadır. Çünki divar qalındır, istini buraxmır ona görə. Bax, bu tərəfdə də evimizin həyəti var. Bu da bu tərəfə çıxışıdır. Əzizlərim, evimiz təzə təmir olunub deyə əl artıq şeyləri həyətimizdə də üzürlü sayın. Podvalı da var, həyət içində ədəb yolusu var. Yəni bildiniz də, evimizin həm bu tərəfində, həm də o biri tərəfində ədəb yolu sanuzel var. Sənəti qeyd etdiyim kimi qupçadır. Kim alsa Allah xeyrini versin.